Еще раз, девчонки. Мы чекаем. Ukrayna və Rusiya arasında əsirlərin dəyişdirilməsi prosesi baş verib. Proses çərçivəsində Ukraynalı 108 qadın əsirlikdən azad edilib. Bu haqda məlumatı Ukrayna Prezidenti Ofisinin rəhbəri Andrey Yermak verib. Qadınlardan 37-si Azovstaldan təxliyə edilmiş qadınlardır. 12-si mülki şəxs olmaqla, əksəri hərbiçi olan qadınlar gül çiçəklə qarşılanıblar. Девчонки, где нам это? Нам, да, да.